Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Əziz izləyicilər, bugünkü videomuz gecikəcək. Onun üçün də mən bərbaşdan xəbərdarlıq edirəm ki, yəni videomuzu həmişəki vaxtda gözləməyin. Çünki bu günlərim bizim həyətimizdə 3 baş xırdabuynuzlu qurbanlıq heyvan kəsiləcək. Onun üçün də biz uzaq bir yerdən, yəni bizim kətdən uzaq olan bir yerdən gəlib heyvanlar almışı, hal-hazırda gördüyünüz kimi 3 baş qurbanlıq üçün heyvan almışı. Bu günlərim kəsdiyimiz 2 baş qurbanlıq heyvanı Amerikadan pulunu bir qardaşımız göndərdi, Arzu bibinin oğlanlarından biri. Birini isə Şəmkir rayonunun Çınarlı qəsəbəsindən Tahirə balamızın adından kəsiləcək. Deməli, əziz izləyicilər, bir videomuz olacaq. Videomuz bir saatdan bəlkə də artıq oldu. Yəni, görülən işlərin hamısını birgə hazırlayıb. Təxminən saat, axşam saat 8-9 radələrində videomuz efirə gedəcək. Onun üçün, yəni, səbirli olun. İzləyicilərimiz həmişə videomuz biraz gecikəndə səs atırlar, mesajlar yazırlar. Bugün video nə cəmb olmayıbdır. Onun üçün də xəbərdarlıq edirik ki, qardaş, yəni videomuzun gecikmə səbəbi budur ki, yəni işlərimizin çoxluğundan asılı olaraq həm də bugün Günlar bazının evinin elektrik materiallarını da biz alıb aparmalıyıq. Bir sözdən çox uzatmaq istəmirəm, əziz izləyicilər. Axşam saat 8-9 radələrində bir videomuz olacaq, ancaq uzun olacaq. Yəni 2 videonun bir yerdə hazırlayıb efirə verəcəyik Allahın köməkliyi ilə. Şəhriyar qardaş, dünən də çəkilişdə olmamışsan, izləyicilər yazıb ki, Şəhriyar qardaşımızı görmədik. Salam edirəm izləyicilərimizi, Allah köməkləri olsun, Allah var eləsin. Biraz Elşən qardaş, biraz problemim var, ona görə xəstəxanəyə də gedib gəldim. Ona görə biraz çəkilə bilmirəm, yəni iştirak edə bilmirəm. Allah bu qurbanı kəssən qardaşlarını, qurbanını qəbul eləsin. Məniyyəti kəssirlər, Allah mənə əvəzim versin. Amin, inşallah. Allah Tahirə balamızın anasına şəfa versin. Amin, inşallah. İnşallah, inşallah. Cəmi Şəmkir cəmatını, bütün Azərbaycanımızı qorusun, Azərbaycanımızı, xeyr-xalq insanlarını qorusun, inşallah. Amin, məniyyəti kəssirlər, Allah qəbul eləsin. Amin, inşallah, amin, inşallah. Deməli, əziz izləyicilər, əziz böyük. Qardaş, elə bir Amerika xüsusi təyinatı dəstəsində polis işləyir. Gördün onu nə təb maşına qoyur? Bir şeylə ədiliyən alır, yenə şüksən sonra. Mənim elə qoymurlar, ebaq olar. Bax, dayın da firma müdürüdür, çobanı var, filanı var. Həmin dayısına mən yaxınam. Elə mi? Hələ bir geçəyəm. Maşallah. Yatırın bunu araya bunu. Köməkli götürün. Maşallah olun. Çox böyük heyvanlardır. Çox iri heyvanlardır maşallah. Qəşə heyvanı baxırsı. Ama eşdir sənə. Kişi sənə, o kişiyə var. Hə, inşallah, inşallah. O kişiyə var. Qonşumuz da sənə. Sənə imkanı yoxdur. Onda xəst uşaqlar. Deymə, deymə, basar ya, heç olmaz. Hə, o heyvan olabilir. Hə, bax, maşallah. Amerika polisi kimidir hərəkət edirəm. O sənə qonşundur. Gəl, gör onu nətə götür, qoyur maşını. Şuan gözə nəzərə gətirəksən, sən Allah bəsdə görək. Çək götürmə. Sən Allah şuan gözə nəzərə gətirək. Heylə yox, heylə yox. Heylə yox, qaqa. Heylə ətindən tutar, qarafından. Görəm bu 07-nin biraz bagajını uzatmaq olar. Olur, ne bileyim, bu uzun istəsən, nə? Bəlkə buna bir 2 metr qoyluqdan. Oğlum, bilir sən nə var? Sən bundan da zəif maşın almayın. Gözə nəzərə gələksin. Mən? Hə. Amma sənin qızı sağ eləsin. Nə niyyətini kəsirsiniz, Allah qəbul eləsin. Allah onu kəsdirən oğlanların da canını sağ eləsin, var eləsin. Nə bilim, Allah hamının özürəyinə görə versin. Yəni, bizim müsəlman milləti çox dəyərli millətdir. Onun eyli insanların qədrini bilmək lazımdır. Əlbəttə. Valla, Allah. Hə, çox Allah qəbul eləsin. Sağ olun, sağ olun. Allah nə niyyətə kəsirsən, yenə də deyirəm, qəbul eləsin. Yəni, kişi ənət, o kişi çox sıxıntıdadır. İnşallah. O kişi çox sıxıntı çəkir. İnşallah, qardaş. Yəni, telefonu mantarı qısma söz deyirəm.